Əlləri uşaq, qadın və yaşlı insanların qanına batan ermənilərin törətdikləri qətliamların izlərinə bu gün də hər bölgəmizdə rast gəlmək mümkündür. 1918-ci ildə təkcə Quba qəzasında 167 kənd tamamilə dağıdılıb. Qırğınların baş verdiyi məkanlardan biri də Alpan kəndidir. Kənd qəbirsanlığında bugünə dək qalan güllə yerləri erməni vandalizminin nişanələridir. 1918-ci ildə erməni quldur dəstələri Alpan kəndində də vəhşiliklər törədiblər. Kənddəki evləri qarət edən quldur dəstələri kənd qəbristanlığından da yan keçməyiblər və qəbir daşlarının üzərində gördüyünüz bu nişanələr erməni quldurlarının izləridir. Erməni silahlıları Alpana 1918-ci ilin may ayında hücum edib və kəndi 3 istiqamətdən mühasirəyə alıblar. Kənd sakinlərinin çoxu əliyalın meşələrə qaçmağa məcbur olub. Qaça bilməyənlərə, o cümlədən qocalara, qadınlara, uşaqlara rəhm edilməyib. Evlər isə talan olunduqdan sonra yandırılıb. Erməni bolşevik daşlıq dəstələri burada soyqırımlar törətmişdi. O cümlədən hazırda durduğumuz bizim tarixi abidəmiz olan 16-cı əsrə aid olan Subaba türbəsinə qarşı vandalist hərəkətlər törətmiş. Gördüyünüz bu tarixi abidəni dağıtmış, məhv etmiş. Eyni zamanda burada məzar daşlarına qarşı da müxtəlif toplardan, pulemyotlardan atış açaraq onları məhv etmək istəyiblər. Qubada ermənilərin basqınına məruz qalan kəndlərdən biri də Digahdır. O zaman bu kənddəki evlərin də demək olar hamısı dağıdılıb. Durduğumuz bu hissə isə Qanlı Dərə adlandırılır. O zaman yüzlərlə müsəlmanın qanı burada su yerinə axıdılır və o zamandan Şimi Dərəsi kimi tanınan bu ərazi Qanlı Dərə adlandırılır. Qətliam günlərində azərbaycanlılarla yanaşı ləzgilər, yəhudilər, qırızlar, buduqlar, tatlar və digər xalqların nümayəndələri də qətlə yetiriliblər. Soyqırım qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə Quba Soyqırımı Memorial Kompleksi yaradılıb. Soyqırım Memorial Kompleksinin yaxınlığında aşkarlanmış kütləvi məzarlıqda həmin o quyularda bir dənə də olsa güllə dənəsi tapılmamışdı. Və buradakı insanlar soyuq silahlarla, baltalarla, xəncərlərlə və çox çətinliklərlə həyatlarına vida etmişdilər. Və bu soyqırımı qurbanlarının bir çox uşaqlara aid kəllə sümüklərində mismarlar aşkarlanmışdı. Siz bu həmin mismarları görürsünüz. Hansı ki bu mismarlar adi mismarlar yox, atların nallarına vurulan mismarlardır. Həmin o mismarlar bir neçəsi kiçik uşaqların kəllə sümüğündən çıxmışdı. 44 günlük vətən müharibəsində müzəffər ordumuz terrorçu qüvvələrə tarixi dərs verərək ədaləti bərqərar etdi. Düşmənlərimiz yaxşı dərk edirlər ki, nə qədər hiləgər olsalar da, dəmir yumruq həmişə başlarının üstündə olacaq. Elnur Teymurov, Elçin Qurbanov, Röya Qarabağlı, AzTV Xəbər.